Mu? Salam Qurban müəllim. Siz Azərbaycanlı olduğunuza görə mən sizə salam verirəm. Bu bir. İkinci bir tərəfdən vaxt var idi. Biz tankların altında bütün müsəlman əziləndə, şeylə boran olanda siz ortalıqda yox idiniz. 3-4 nəfər qalmışdı. İskəndər bilmirəm kim, nə bilim o birisi, bu birisi. 3-4 nəfər hakimiyyət davasında idiniz. Milli Məclisdə baxırdıq stol davası. Bir-birinizə salaveylər atırdınız. O vaxtı atılırdı. Biz də uşaq idik. Elə uşaq kimi kino lenti kimi gözümüzün qabağında qalıb. İlham Əliyevlə Heydər Əliyev gəldi hakimiyyətə. Yenə heç olmasa bir tikə yavan çörəyi, Allahın o quru tikə çörəyini, suyunu tapırıq. Suyumuzu çəkdi, qazımızı çəkdi. Bütün avadanlıqların hamısını yerbə yer elədi. Bugünkü günü nəyə çıxırsınız orada cəmaatın beynini qarışdırırsınız. Nədir indi bir dəfə də qatışdıracaqsınız aranı Qarabağ, Qarabağ deyə-deyə. Mənim yoldaşım şəhid oldu. Xalam oğlu Mübariz şəhid oldu. Milli qəhrəman. Hamısı qarma qarışıq düşdü, öldü. Kimə nə oldu? Vətəndə qalan siz oldunuz, biz olduq. Yaxşı oğlanlarımız getdi. İndi də ki, yerdən qalxan körpə balalarımız var. Onların ürəyini kinlə doldurmayın bu millətə qarşı. Böyüyəcəklər, bunlar da öləcək, yeriniz rahat olacaq. Müharibə olanda siz harda gizlənirsiniz? Bir dənə sualıma cavab verə bilərsiniz? Sən gedib oturubsan xarici şey ölkədə İlham Əliyevin əlinə ayağına az yiyinlə. Özünü oxşayan o bəzi insanları da qudurtma ginən. Mənəm deyən insanların üstünə başa düşdüyün axıllı ol ginən. İlham Əliyevə, Heydər Əliyevə dil qoya bilməzsən. Sən kimsən gen? Sən oturubsan müxalifət belə getdi, din elə getdi. Sənin üzünə baxanda bilinir ki, sən hansı itin quyruğusan. Axıllı ol. Şantaj eləmə İlham Əliyevi, bildin? İlham Əliyev prezident olandan bütün Azərbaycanın hər bir bölgəsi gözəlləşibdir. Sən yaxşı kişisən, get Qarabağı tək al da. Nə orada oturub mırıldayırsan, ağzınla köpük qusursan. Oturubsan, belə getdi Azərbaycan, elə getdi. Azərbaycanda oturmayıbsan. Oturubsan xarici ölkədə, Azərbaycanda oturub İlham Əliyev əziyyət çəkir, onun əlinə ayağını yiyirsən. İskəndər Həmidovdu, sənsən, sənin quyruqlarındır. Cəmaatı qudurtma yenə, bildin yenə, qudurtma. Milləti özün oxşatma yenə. Özün qudurub otursan, başqa ölkədə yemə it kimi əlinə ayağını İlham Əliyevin. İlham Əliyevin heç atılan dırnağı ola bilməzsək. Bildin, namusdan, şərəfdən danışın, cəmatı təhqir eləməyin, bildin? Oturubdur, prezidentdə xan kimi də oğlandı İlham Əliyev. İlham Əliyev bugün həyatda olmasaydı, millətimiz indi qansu yerinə gedirdi. Güya hakimiyyətə sən gəlib oturanda ağzının danışığını bilmirsən, bir cəməli etqayla, nesli etqayla da danışa bilmirsən, axıllı ol. Bu Azərbaycan qadınıdır. Və ya uşağının fəryadını eləyəndir. 630-43-44. Bu xanımın nömrəsi, mən sadəcə bunu VF-ə verirəm ki, bunun qohumları, qardaşları bir, tayfasından əslində bir ağıllı adam varsa, sadəcə bir danışsınlar. Sadəcə bir danışsınlar bu qadınla ki, sən ey qadın, oğlu Bəşizəsini öldürülən Silvana xanımı da özün kimi qadınına hiss edirsən, yox, hesab edirsən, yoxsa yox. Doğrudan mı bir səhv yolda, doğrudan mı İləm Əliyev müdafiə olunan sadanını? Belədir. Dostlar, belədir. Mən istəyirəm Azərbaycan qadını bilsin, bilsin ki, beləsi də var. Əslən vətənlər, bu sözləri deyən də Azərbaycan qadınıdır. Sözü deyən Azərbaycan qadınıdır, amma Azərbaycan qadınının simasını bunlar müəyyənləşdirmir. Başqa bir Azərbaycan qadını da var. İstəyirəm onu da sizə təqdim edeyim. Salam qrupumuzun hər kəsinə. Mən bayramlarda ümumiyyətlə 26 ildir ki, bizim nə ölkəmizə, nə torpaqlarımıza bayram gəlmir. Bu qara bayramlardır bizim üçün. Yəni, torpağı işğal altında olan, qız gəlini erməni əlində əsir qalan, namusu ayaqlar altında tapdalanan, papaqları ayaqlar altından futbol topu kimi oradan buradan vurulan bir millətin nə bayramı yoxdur, nə seyranı yoxdur və burada da ayıbdır. Yəni, bir-birimizi nə bayramı, ya bayram nədir? Erməninin əsir götürdüyü qızlarımızın
doğuzdurdukları oğlanlar bugün sərhədlərdə bizim oğlanlarımıza güllə atırlar. Ermənin əsir götürdüyü qız gəlinlərimizin doğduğu uşaqların 25-26 yaşı var. Hangi bayramdan danışırsınız? Nə bayramından danışırsınız? Bizim bayramımız da, bizim ən gözəl günlərimiz də Qarabağda qaldı. Bir ölkənin, bir millətin torpağı düşmənin ayaqları altındadırsa, bir millətin qız gəlini, namusu düşmənin təcavüzü altındadırsa, hangi bayramdan danışırsınız? Hangi bayramı təbrik edirsiniz? Sizin torpağınız mı qaldı? Bizim namusumuz qaldı. Namusumuz təcavüz elinir, təcavüz olunuruq. Qız gəlinlərimizi ermənilər əllərində təcavüzə uğradıblar. Namusumuz ermənilərin əlindədir. Qarabağa bayram gəlməyibdi. Xocalıya o doğulmamış körpələrin, anaların qarnından yırtılıb nizələrə takılmış o körpələrin qanının qisası alınmayıbdı. Özün dağlardan, qayalardan namusum ələ keçməsin deyə atan qızlarımızın hələ öcü alınmayıbdı. Hangi bayramdan danışırsınız? Bayram onda olacaq ki, Şuşuya üç rəngli bayrağımızı taxacaq. Bayram onda olacaqdı ki, erməninin qızı gəlini Xocalıdakı qız gəlinimiz kim olacaqdı. Bayram onda olacaqdı ki, erməninin doğmayan çocukları Xocalıda nizələrə taxılan bəbəklərimiz kim olacaqdı. Bayram onda olacaqdı ki, Şuşa qalasında, Cıdır düzündə oğlanlarımız yallı çəkəcəkdi. Qız gəlinlərimiz ora üzü açıq, alnı açıq gedəcəkdi. Bayram onda olacaqdı ki, Azərbaycan kişisinin başından düşən papaq başına taxılacaqdı. Heç bayramınız mübarək olmasın. Bu gələn qara bayramlarınız heç mübarək olmasın. Nə bayramdan danışırsınız ya? Torpağı işğal altında qalan bayramlardan danışırıq. Mənim atam məzara əmanət qoyuldu. Yerindən, yurdundan didərgin olan qaşqınların mı bayramıdır? Elini, obasını itirən köçkünlərin mi bayramıdır? Mənə ölüm günündə də, ölüm yastığında da Qubadlının, Bərgüşadın, Həkərinin bir bardaq suyunu istəyən kişilərin mi bayramıdır? Hangi bayramdan danışırsınız? Çox lütfən, lütfən heç olmasa bu birlikdə, əgər milli birlikdən söhbət gedirsə, burada boş-boş vədlərdən, boş-boş sözlərdən danışmayın. 26 ildir ki, inşallah gələn ili Qarabağda qeyd eləyəcəyik. Kim qeyd eləyəcək Qarabağda? Biz mi? Hangi bayramlardan? Utanmaz utanmaz televizyonlara baxırsan çal çağırdı. Xocalıdakı, Qarabağdakı, Qubadlıdakı, Zəngilandakı, Füzulidəki əsir düşən qızlarımıza sizin yanan tonqallarınızı göstərir ermənilər. Doğuzdurduqları oğlanlarına bizim qızlardan ermənilərin doğuzdurduqları əskərləri, oğlanları əskər yapıb Qarabağda bizim oğlanlarımızla döyüşdürürlər. Buna mı bayram deyirsiniz? Heç sizin bayramınız mübarək olmasın. Bu da Azərbaycan qadını. Mən bayaq gənclərə müraciət eləmişdim veriş başlayanda ki, diqqətli olun və bizi izləyin. Əslən vətənlər. Sizən bir qadını da mən səsini təqdim eləyəcəyəm. Bu da Azərbaycan qadını, amma Gəncədən. Bir daha salam Qurban bəy. Mən hər dəfə fikir verirəm, siz Gəncədəki vəziyyətlə daha çox maraqlanırsınız, amma Gəncədən bir səs səmir çıxmır. Mən bir gəncəli xanım kimi sizə fikrimi bildirmək istəyirəm Gəncədəki vəziyyət barədə. Bu dəqiqə bizim şəhərdə elə bir vəziyyətdir ki, yəqin ki, Azərbaycanın bütün regionlarında, bütün şəhərlərində, rayonlarında, kətlərində o vəziyyət hökm sürür. Çox acınacaqlı, Qurban bəy. Bu dəqiqə bizim dolanışıq yerimiz, dolanışıq, insanların o çörəyə gələn mənbəsi ancaq bilirsiniz haradır. Bax, bu ki, gedirlər başqa yerlərdə pul qazanırlar, gəlirlər, Azərbaycanda bizneslərini qururlar, marketlər açırlar, şənli evlər açırlar, müəyyən ticarət mərkəzləri. İnsanlar gedirlər orada günəmuzd işləyirlər. İstirahət günsüz işləyirlər. Min bir əziyyətə qatlaşırlar. Günləri elə olur ki, özümüz içi qarışıq, Qurban bəy. 5 manata, 6 manata gün işləyən var. Səhər yuxudan o başdan dururuq. Axşam yatırgıya, axşam ailə üzvləri. Sadəcə durub qulaq asmayın, mənə baxmayın. Paylaşın. Paylaşın və bəyənməyin, qoyun yayılsın bu şeylər. Kişilər, ay millət, ay Azərbaycanlılar. Buna da sizin cəsarətiniz çatmır. Paylaşmaq və bəyənmək bu qədər. Bir-birinin üzünü görür. Günəmuzd. Belə işlədən də deyir ki, mənim işim budur. Xadnoy ve
istirahət günü vermirəm. Mən bu saata qədər işlədirəm. Kefin çəkil, işlə, kefin çəkmir, işləmə. İnsanlar məhkumdular belə bir həyata. Bir vaxtlar Gəncə Azərbaycanın ikinci böyük sənaye mərkəzi idi, bildiyiniz kimi. Zavodlar, fabriklər, müəssisələr fəaliyyət göstərirdi. Yenə də maaş da az da olsa gedirdi, insanlar işləyirdi. Bir, nətər deyim, istirahət günləri olurdu. İldə bir dəfə istirahətə gedirdilər, pistən yaxşıdan. Amma bu son ki, bu 25-26 il insanlar həyat tərzini, yaşayış, bütün hamısı itib gedibdi insanlarda. Gedirlər günəmiz o vəziyyətdə, valla insanlar tanıyıram, elə özümü də deyirəm, ətrafımı deyirəm, qorum qonşu, yaxın ki marketlər var ətrafda. Gedirlər çörək nisiyə alınır, inanırsınız Qurban bəy, çörək nisiyə alınır. Belə bir yaşayışa, indi baxıram Azər Freedom ailəsinə, bu elə bir Azərbaycanda yaşayan insanların orta təbəqəsidir. Bu bacımız Gəncəlidir. İstər Gəncədə, istər Naxçıvanda, istər Lənkəranda, istər Şəkidə, istər Bakıda elə dırnaqarası kişilər var ki, bu bacılarımızda olan qeyrətin onda biri yoxdur olardı. Ona görə bir bugündəyik. Ona görə Azərbaycan qadını özü keçib qabağa, istəyir özü də gün ağlı, həkilər. Çünki biz kişilik vəzifəmizi, atalıq vəzifəmizi yerinə yetirmirik. Ərlik vəzifəmizi yerinə yetirə bilmirik. Buna bizə imkan verməyən bir rejim var. O rejimin qabağında tülkü kimi quyruq buluyub, yaltaqlığının baş gerləmək istəyirik. Belə getməyəcək. Xəbər verin bir-birinizə, belə getməyəcək, belə ola bilməz. Bu millət belə yaşamayacaq. Buna mı bilsin? Gözləməyin. Xəbər verin. Bilmirəm, necə bacarırsınız xəbərləşin bir-birinizdən? Belə getməməlidir, belə ola bilməz. Bundan aşağı təbəqədə insanlar var ki, adicə evində internet yoxdur, kompüter yoxdur. O insan nətər bir məlumatdansın, bir məlumat toplasın, bir mariflənsin, elə bir imkanı yoxdur. Bax, əsas onları lazımdır marifləndirmək ki, bugünlər... Məsələn, ətrafımda var, indi siz ucqar kənd rayon deyirsiniz ki, orada internet yoxdur, insanlar mariflənə bilmirlər. Adicə şəhərin özüdür, küçəmizdə, neçə evdə, bu oturub danışıram, heç nə. Deyir ki, Allahın bu gününə də şükür, bir belə çörəyi tapırıq, müharibə yoxdur, sakitlik, dələ bir prezidentin canına dua oxuyurlar. İndi bunları mən ayaq üstü nətər başa salım, bunlara lazımdır, bir oturalar, bax, bizim kimi. Bu internetə girərlər, sizin canlı yayımı izləyərlər, mariflənmək üçün. Valla, çox çətin vəziyyətdir, çox. Şənli evlərində xeyr iş eləyir, insan evladına xeyr iş eləyir. Oranı doldurmaq üçün qohum, qardaş yoxdur. Qıraq oradan, buradan gəlirlər. Bəyin, gəlinin söz misalı. Xala, dayı, qardaş, bacı. Rusiyada pul qazanmağa gedirlər. Tam da mikrofonu tutur, oradan təbrik edirlər. Hansı ki, onlar o məclisdə iştirak eləmədilər. Onların əzizlərinin, yaxınlarının xeyir işidir. Və yaxud da bir yas mərasimi olur. O yas mərasimində ata, ana yadların çiynində gedir. Oğul özünü yetirə bilmir, qız özünü yetirəmir ki, o yasda atasının, anasının və yaxud da elə bir əzizinin yas mərasimində iştirak eləyə. Ancaq onu bilir ki, oradan pulu qazansın, göndərsin o ailə, nəsə bir təri başını girələsin, dolansın. Çox çətin vəziyyətdir. İnanın, Qurban bəy, öz adımdan deyirəm. Mən bu günləri tək ailəmin, qardaşımın, bacımın əzizi deyiləm. Tək onların bacısı, qardaşı deyiləm. Tək evladımın valideyni, anası deyiləm. Mən bu günləri bütün o ürəyi vətən uğrunda döyünən, ondan sonra xalqı uğrunda ürəyi çarpan hər bir oğulun, hər bir qızın, bir dəqiqə mən bacısıyam, qızıyam, anasıyam. Bax, nə deyim ayrı bundan? Bax, indi qarşıdan bayram gəlir. Əziz gün gəlir. İnsanların üzünə baxsan, o sifətlərdə bayram əhval ruhiyyəsi duyulmur. İnsanlar fikirləşirlər, biz bu stolu nə ilə açaq, nə ilə düzəldək, uşağımıza stola nə qoyaq masanın üzərinə ki, nətər deyim, balasının könlünü ala. Adicə əgər evinə hər gün çörəyin isiyə alıb gəlirsə, borcun içində üzülürsə, banklar yığılırsa, belə bir insan necə ürəyə açılar ki, stol aça, nə ilə aça? 8 mart oldu, yoldaşım gəlib şəhərdən, deyir, gül satan mağazalarda, gül satanlar ağzı günə durublar. Deyir, alver yoxdur. Gül alan, adicə təbrik elə çox az sayda insanlardır. Belə bir vəziyyətdir, Qurban bəy. Allah sizdə
Nətər deyim, yercən göycən Allah sizdən razı olsun, sizin əməyinizi əlinizdə qoymasın, siz bu xalq üçün əlinizdən gələni əsirgəmsiz eləyirsiniz. Mən hər səhər duamda Allahdan bir dənə birinci ən böyük istəyim, arzum odur ki, Allahım, bu xalqımın üzərindən bu qara buludları götür. Bu millətin də haqqıdır insan kimi yaşamağa, hüquqlarını bərpa eləmək bizim də haqqımızdır. Oldu Qurban bəy, sağ olun, mən sizə təşəkkür edirəm. Allah sizin yarınız, yardımçınız olsun. Xalq sizin arxanızdan gedir. Sağ olun. Sağ olun, mənim Gəncəli bacım. Gəncə Cavad xandan və bizim belə bacımızla tanınır. Bununla... Bu İmamzada ziyarətcanı təmir etdirən, Zeynəbiyə Hüseyniyəni bizə hədiyə edən, o iki qonaqlı böyük... Gəncəlilər, diqqətlə baxın. Sizi necə alçaldırlar, necə gözdən salırlar, ələ salırlar, öz gözünüzdə kisildirlər, yığırlar bu meydana, ləbbək deydirirlər şeytana. Və budur. Bayaq danışan o gəncəli bacımız tüpürməlidir bu başbapaqlı Molla Şərəfsin üzünə və o meydanda durub Heydərə iləmə çəfit çalan idrə başına ləbbək deyir, adamların hamısı sifətdə tüpürməlidir. Bula gəncələ deyirlər, bula gəncəli ləkədirlər. İmamzadəni tikdirib həkk eləyən, məçidlər tikən, böyük mərasim zalı tikibdir. İmamın yerlisində isan verəcəyik, dəvət edirik hamınızı ki, iştirak eləyəsiniz o islamda. Gələsiniz, baxasınız, görəsiniz və Azərbaycan dövlətinin uca qamətli, qeyrətli, şücavətli, gəncəllərin sevimlisi, prezidentimiz İlham Heydər oğlana dua edirəm, amin. Baxasınız, görəsiniz və Azərbaycan dövlətinin uca qamətli, qeyrətli, şücavətli, gəncəllərin sevimlisi, prezidentimiz İlham Heydər oğlana dua edirəm, amin. Baxasınız, görəsiniz və Azərbaycan dövlətinin uca qamətli, qeyrətli, şücavətli, gəncəllərin sevimlisi, prezidentimiz İlham Heydər oğlana dua edirəm, amin. Gəncəli qardaşlar, bu adam hələ də Gəncədə molladır. Ey gəncəllər, bu adam hələ də Gəncədə yaşayır. Gəncəni belə adamlar ləkəriyib, alçaldılar ikilər. Gəncə budur. Bu adamın Gəncənin adını danışmaq haqqı var ikilər. Ay gəncəlilər, o hələ də molladır orada. Hə? Gəncə Cavad xanının tanınan Gəncədir. Və bugün bu bacımız danışdı ha Gəncədən. O bacımızla tanınan Gəncədir.